Ümumdünya Səhiyyə Təşkilatının dərc etdiyi yeni hesabata görə, hər il 2,6 milyon insan alkoqol istifadəsi səbəbindən vəfat edir. Bu da bütün ölümlərin 4,7%-ni təşkil edir. Ümumdünya Səhiyyə Təşkilatı alkoqol və narkotik maddə istifadəsi ilə bağlı 2019-cu ilin məlumatlarına əsaslanan hesabatı dərc edib. Hesabatda dünyada təxminən 400 milyon insanın alkoqol və ya narkotik asıllıqdan əziyyət çəkdiyi məlum olub. Ən yüksək göstəricilərin Avropa və Afrikada qeydə alındığı bildirilib. Hesabatda həmçinin qeyd olunub ki, təxminən 724 min ölüm, yol qəzaları, özünə zərər vermə və şəxsiyyətlər arası zorakılıq kimi xəsarətlər, 284 min ölüm isə yoluxucu xəstəliklər səbəbindən baş verib. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus açıqlamasında deyib ki, daha sağlam cəmiyyət qurmaq üçün alkoqol istehlakının mənfi sağlamlıq və sosial təsirlərini təcili olaraq aradan qaldırmaq lazımdır. Biz fəsadları azaldacaq və narkotik maddə istifadəsi pozğunluqlarının müalicəsini əl çatan və əlverişli hala gətirəcək cəsarətli addımlar atmalıyıq deyə qurumun rəhbəri bildirib.